Gənclər və İdman Naziri Azad Rəhimov Qəbələdə vətəndaşları qəbul edib. Qəbulda Qəbələ ilə yanaşı Balakən, Oğuz, Qax, Şəki, Zaqatala, İsmailiyadan 30-a yaxın vətəndaşın şikayət və təklifləri dinlənilib. Müraciətlər əsasən fəxri adların və idman dərəcələrinin verilməsi, stadionların yeni idman avadanlığı ilə təminatı, xarici ölkələrdə keçirilən idman yarışlarına ezamiyə, idman zallarının tikilməsi, gənclərin mənzil şəraitinin yaxşılaşdırılması və digər məsələlərlə bağlı olub. Bəzi məsələlər yerindəcə həllini tapıb. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlərsə müvafiq qurumlara çatdırılması üçün qeydiyyata alınıb.